Deməli, biz dölün ürəyinə baxırıq. Bu hələ körpənin doğulmazdan əvvəl kürəyidir. Və iki şeyi qeyd etmək istəyirəm. Birincisi, plasentanı ürəyə qaytaran qan plasentasından bəzi vacib maddələri götürür. Burada ananın qanının daxil olduğu plasenta var və qan daxil olduqda özündən çox vacib iki şey verir. Bunlar oksigen molekullarıdır. Ona görə də o oksigeni buraxır. Oksigeni və həmçinin prostaqlandinləri də yayır. Mən bunu PG adlandıracağam. Onun oksigen buraxması olduqca əhəmiyyətlidir. Qan ürəyə qayıdır və bədənin qalan hissəsinə pomp olana bilər. Diqqət etməyinizi istədiyim növbəti şey isə burada əlavə arteriyanın olmasıdır. Buna arteriyoz kanalı deyirik. Səbəbi inkişaf etməkdə olan embriyonda ağciyərlərin tam işləməməsidir. Nəfəs almadığına görə oksigeni qəbul etmir. Ona görə də ağciyərlərdən və ağciyər arteriyalarından keçən qana ehtiyacı yoxdur. Əvəzinə onlar ağciyər arteriyaları vasitəsilə gələ bilər. Sonra arteriyoz kanalı və ən böyük damarı olan aorta vasitəsilə bədənin qalan hissəsinə gedə bilər. Körpə doğulanda bəzi vacib şeylər baş verir. Kiçik bir ağciyər yəsmini təsvir edim. Burada ən vacib şey körpənin nəfəs almağa başlamasıdır. O ağlamağa başladığıda ağciyərdəki maye çıxır və bu halda hava ala bilər. Yəni qan oksigensiz ağciyərlərə gedə bilər. Oksigensiz olaraq da ürəyə qayıdır. Ürək oksigenlə zəngindir. Buna görə də ağciyərlərdə oksigeni toplayır. Bütün bunlar baş verəndən sonra arteriyoz kanalına ehtiyac olmadığı üçün o bağlanıla bilər. Ancaq bəzi insanlarda bağlanmır və buna patent kanalı arteriyozu deyirik. Patent açıq deməkdir. Buna görə də kanal arteriyoz açıq qalır. Niyə belə olur? Gəlin bağlanma haqqında danışaq. O niyə bağlanır? Nə üçün bağlandığını başa düşsək, bəzi hallarda niyə açıq qala biləcəyini də anlayacağıq. İlk növbədə körpə nəfəs almağa başladığı üçün oksigendə bu qədər artım var. Bu onun bağlanmasını stimullaşdıran əsas amildir. İkinci səbəb prostaqlandinlərin azalmasıdır. Çünki körpə doğulanda göbək çiyəsi kəsilir. O artıq plasenta ilə əlaqəli deyil. O ana qanından aldığı prostaqlandinləri artıq qəbul etmir. Ona görə də bu səviyyələr azalacaq. Bəs onu nə açıq saxlayacaq? Biz onu nəyin bağlı saxlayacağını bilirik. Belə ki, əgər nədənsə bu iki amildən biri pozulursa, bu onun açıq qalmasına səbəb ola bilər. Tutaq ki, körpə vaxtından əvvəl doğulub və buna görə də ağciyərlər tam inkişaf etməyib. Bu zaman oksigen mübadiləsi sı baş verməyəcək və açıq qalacaq. Yaxud tutaq ki Dölün qan dövranında yüksək səviyyədə prostanqlandillər vəyyə bu prostanqlandillərə qarşı həssaslıq artır. Bu səbəbdən ürək bu prostanqlandillərə daha çox cavab verir, yəni yenə də açıq qalacaq. Onunla əlaqəsi olmayan başqa bir amil var. Onu burada yazacağam. Bu, anaların məxmərə xəstəliyini yoluxmasıdır. Bu bir növ qızılca kimidir. Baş verdikdə arteriyoz kanalının açıq qalma şansı əhəmiyyətli dərəcədə artır. Baş vermə səbəbini və mexanizmasını anlamırıq, ancaq bilirik ki, bu belə olur. Bəs o özünü necə göstərəcək? Bu necə müəyyən olunur? İlkin olaraq bilirsiniz ki, uşaq yəyə gələndə həkimlər stetoskopla ürək səsinə dinləyirlər. Dinlədikləri zaman, əgər qan axmamalı olan yerdən axırsa, onun borudan fışqırması səsinə eşitmək mümkündür. Səs vasitəsilə bilmək olar. Gördüyümüz digər şeylərdən biri genişlənən nəbz təzyiqi adlanır. Qanın ər er təzyiqinə baxmaq üçün bir qrafik çəkirəm. Burada təzyiq var. Qan təzyiqi təxminən buna bənzər bir şeydir. Yüksək və aşağı arasında dəyişir. Üst nöqtə sistolik təzyiq, yəni ST-dir və digər hissə isə diastolik təzyiq olan DT-dir. Bu daralma zamanı bu istiqamət zamanıdır. Normal qan dövranı yolundan bədənə gedən qan varsa, o ağciyərə qayıdırsa, bu zaman bütün bədəndəki arteriyalarda diastolik təzyiq az olacaq. Çünki daha çox qan itələnir və bu zamanda diastolik təzyiq aşağı düşür. Səmərəsiz bir sistem olduğundan ürək daha çox iş görməlidir və ürək daha çox iş gördükcə sistolik təzyiq artır. Beləcə sistolik və diastolik təzyiq, yaxud nəbz təzyiqi arasında fərq daha böyük olacaq. Buna görə də daha geniş bir nəbz təzyiqi sistolik və diastolik arasında fərq yaranacaq. Təkcə bu deyil təki qan yeni doğulmuş körpədə bu arteriyoz kanalı vasitəsilə gedir sol tərəfdə yüksək təzyiq var Çünki o daha çox iş görür. Qanı bütün bədənə göndərir. Arteriyos kanalından ayrılan və sonra yenidən ağciyərlə gedən qanalınır. Ağciyərlərə daha çox qan gedir. Ağciyərlərə həddən çox qan getsə, bu zaman tənəffüs problemi yarana bilər. Tənəffüs sistemi, ağciyərlər və onların funksiyaları ilə bağlı problemlər yarana bilər. Həmçinin, indi bu ürək sistemindən keçmə üçün daha çox iş gördüyünə görə, əzələlər daha çox iş gördükləri üçün ürəkdə böyümə də ola bilər. Bəs biz bunu necə müalicə edirik? Gəlin bunu yeni bir rəngdə dedik. Müalicəni yaşıl rəngdə qeyd edək. İstifadə edilə bilən dərmanlar var. Patent arteriyoz kanalı olan xəstələri müalicə etmək üçün əsasən istifadə olunan dərmanları qısaid adlandırırlar. Bu prostaqlandinləri inhibe edən qeyri-steroid iltihab əleyhinə dərmanlar deməkdir. Prostaqlandinləri inhibitor təsir göstərir. Onların səviyyəsini aşağı salır və onun bağlanmasına səbəb olur. Bəzi cərrahi müdaxilələr də ola bilər. Onların iki növü var. Birincisi PAK, yəni patent arteriyoz kanalı liqasiyası adlandırılır. Bu zaman prosesin əvvəlində və sonunda bağlanır. Ona bağladıqdan sonra qan tədarükü kəsilir və bunu nəticəsində pisləşir. İkinci seçim rulonun tıxanmasıdır. Digəri ilə oxşar prinsipdir. Lakin biz fərqli bir sistemdən istifadə edirik. Belə hallarda əsasən qan axınına maneə törədən aterios kanalına bir spiral daxil edərək onun tıxanmasına və dayanmasına səbəb olur. Belə olduqda qan keçə bilmir və həmin damar kanalından qan axması problemi aradan qaldırılır. Müalicə yolları bunlardır. Biz ya prostoqlandinləri hədəf alırıq, ya da damar kanalını cərrahi yolla bağlamağa çalışırıq.